Reala baxırsınız. Xəbər verdiyimiz kimi bir neçə gün əvvəl ölkənin qərb bölgəsində yağan güclü leysan, intensiv yağışlar və güclü külək selə səbəb olmuşdu və nəticədə 2 nəfər həyatını itirmişdi. Dünən də bu proses davam edib. Belə ki, iyunun 6-sında ölkənin şimal qərb bölgəsində əsasən Şəki, Balakən, İsmayıllı və Qax, həmçinin ətraf ərazilərdə intensiv yağışlar, leysan və güclü külək selə səbəb olub və nəticədə bu da ciddi fəsadlar törədib, təsərrüfat obyektləri ciddi ziyan görüb. Bununla əlavə olaraq çaylarda sululuğun faizi artıb, eyni zamanda düşən yağıntının miqdarı da çoxalıb. Bununla bağlı bizə daha ətraflı məlumatları Milli Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova verəcək. Gülşad xanım, qeyri-sabit hava nə qədər davam edəcək? Salam, hər vaxtınız xeyir olsun. Bəli, çox doğru qeyd edirsiniz. Artıq bir neçə gündür ölkə ərazisində qeyri-sabit yağıntılı hava şəraiti müşahidə olunur. Və dünən də əvvəlcədən xəbər verildiyi kimi gün ərzində yağıntılar əksər rayonlarda leysan xarakterli olub. Balakən, Şəki zonasında isə yağan yağıntılar intensiv və güclü olub. Və bu zaman düşən yağıntının miqdarı artıq qeyd etdiyimiz kimi 156, qaxda 156 mm-dək qeydə alınmış ki, bu da aylıq normanın 121%-ni təşkil edir. Əksər rayonlarda da yağıntıların 10-23 mm-dək olması qeydə alınmışdı. Və yağan leysan yağışlar nəticəsində çaylarda suluq artmış, bəzi çaylarda isə sel keçmişdir. Bunlara biz misal olaraq göstərə bilərik ki, Zaqatala rayonu ərazisindən keçən Muxaq və Tala çaydan, Qəbələ rayonu ərazisindən keçən Dəmiraparan çaydan, İsmaili rayonu ərazisindən keçən Göyçay çaydan və Gidiman çaydan, Quba rayonu ərazisindən keçən Vərvərə çaydan qısa müddətli sel keçmişdi. Və qeyd etdiyimiz kimi, dünən gün ərzində şimal qərb küləyi güclənmişdir. Küləyin maksimal sürəti bəzi bölgələrdə 22 metr/saniyə, Bakıda və Abşeron yarımadasında isə 27 metr/saniyədə çatmışdır. Gülşad xanım, əsasən şimal qərb və qərb bölgəsində müşahidə olunan bu sel və daşqınlar nə vaxta kimi davam edəcək və davam edəcəksə hansı çaylarda gözlənir? Bəli, bugün də gün ərzində, ayın 7-sində hava şəraiti yağıntılı olacaq. Bəzi bölgələrdə yağıntıların intensiv və güclü olacağı da proqnozlaşdırılır. Və sabah artıq 8-i, axşama doğru yağıntılar tədricən kəsiləcək. 9-u gün ərzində əksər rayonlarda hava şəraiti əsasən yağmursuz olacaq. Lakin gündüz saatlarında bəzi dağlıq və dağətəyi rayonlarda yenidən qısa müddətli yağış yağması proqnozlaşdırılır. Və bütün bunları nəzərə alaraq qeyri-sabit və yağıntılı hava şəraitini əhalinin bir daha diqqətli olmağa çağırır. Belə ki, güclü küləkli hava şəraitində İndi gövdəli ağacların, hündür mərtəbəli binaların, təhlükə yarada biləcək obyektlərin yanında durmaları məsləhət görülmür. Artıq qeyd etdiyimiz kimi gürsulluq dövrüdür və gürsulluq dövründə leysan xarakterli yağışlarla əlaqədar çaylarda suluğun artması və bu zaman bəzi çaylardan sel keçməsi də proqnozlaşdırılır və bütün bunları nəzərə alaraq çayın hövzəsindən bir qədər kənarda dayanmağı tövsiyə olunur ki, belə hava şəraiti mütəmadi olaraq hava şəraitinin dəyişməsi haqqında xəbərdarlıqlar tərtib olunur. Bunu kütləvi informasiya vasitələri ilə əhaliyə çatdırırıq və bütün bunları nəzərə alaraq əhalinin belə kəskin hava şəraitinin dəyişməsində, yağıntılı və küləkli hava şəraitində özlərinin ehtiyatlı olmalarını məsləhət görürük. Təşəkkür edirik bizə və tamaşaçılara da ətraflı məlumat verdiyiniz üçün. Qeyd edelim ki, mənim müsahibim Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova idi. Biz Gülşad xanımla cari və gözlənilən hava barəsində müzakirələr apardıq. Reala baxmağa davam edin.